Salam hörmətli kanal izləyiciləri. Masazır qəsəbəsi, Ayağa Vahid küçəsə, əsas yola yaxın. 4 otağlı, 2 mərtəbəli, monolit betonlu həyət evi satışa çıxıb. Mən sizə həyəti ilə tanış edirəm evin. Bu evin yan hissəsidir. Və həyəti kafelmetladır. Su sayğacı qoyulub, qaz, işıq sayğacı qoyulub. Hazırda ev tam təmirlidir və daxil oluruq evin səcinə məsəl səvin içəsinə tanış edərək. Evin səcinə daxil olanda sağ tərəfdə belə bir yer boşludur, yəni hol kimi sayılır və bu da qonaq otağıdır. Günışlı pəncərəsi var. Evin sistemləri çəkilib, kombi sistemləri çəkilib, tam təmirlidir. Və gedək evin mətbəxi və sanitar qovşağıdır. Baxın. Bu evin mətbəxidir. Qaf və mətbəx daşanı, divar çarzağı vurulub. Evə zərif manzarət qonudur. Bu evin birinci mərtəbədə olan sanitar qovşağıdır. Baş suyu evin ikinci mərtəbəsi ilə tanıçı edirəm. Hətta belə bir qladovka da var. Birinci mərtəbədə və 40-cı mərtəbə, 2-ci mərtəbəni tanıdacaq. 1-ci mərtəbədə 3 yataq otağından ibarətdir. Bu bir yataq otağı. Bu 2-ci bir yataq otağıdır. Bu 3-cü bir yataq otağı. Yataq otağından da bayraq, heyvanı var. İkinci mərtəbədə olan sanitar başqağını da göstərim sizə. Bu da ikinci mərtəbədə yerləşən sanitar başqağdır. Deməli, evin bütün kommunalları var, qaz, su, işıq, qaz istixidm mərkəzi, sənədlər çıxarış kubçada. Evin başlanğıc qiyməti 82.000 manata dəyilir. Hər kim alarsa Allah xeyrini versin.